Bayrama sayılı günlər qalır. İstirahət gününü alış-veriş fürsətinə çevirənlər yeni ili qeyd etmək üçün ərzaq tədarükü görüblər. Alıcılar bəzi meyvə tərəvəz məhsullarının qiymətində bahalaşmadan narazıdırlar. Hər il ənənəvi olaraq təşkil edilən kənddən şəhərə yarmarkası fəaliyyətini davam etdirir. Məlumat üçün qeyd edək ki, yarmarka 30 dekabr tarixinədək fəaliyyət göstərəcək. Yarmarkada əvvəlcədən qeydiyyatdan keçmiş 100-dən çox fermerlər öz məhsullarını müştərilərə təqdim edirlər. Artıq yeni ilə sayılı günlər qalıb, həftə sonunu fürsət bilən sakinlər də elə bu münasibətlə paytaxt ərazisindəki alış-veriş məkanlarına yollanırlar. Daha dəqiq desək, bazar və yarmarkalara. Qiymətlərin hansı aralıqda olduğunu öyrənmək üçün üst tutduq kənddən şəhərə yarmarkalarının birinə. Satıcılar bir ağızdan alıcılıq qabiliyyətinin az olduğundan şikayətləndilər. Alıcılıq qüvvəsi demək onlar zəifdir. Bir tura yaxın mal gətirmişəm. Kivi ümumiyyətlə götürüm. Demək onlar gələ yarısı qalıb. Əvvəlki illərin bugününə nisbətən alış-veriş necədir yəni? Hələ ki biraz zəifçilikdir. Çox zəif. Həddindən artıq. Alış-veriş yox. Bugün mən mandarin satmışam, nəprisini satmışam, bikiri də satmamışam. Bax, 2 manata satdığımız məhsul 1.50-yə qoymuşuq. Elə biz də əvvəlki illərə nisbətən yarmarkada alıcıların daha az olduğunu müşahidə etdik. Qiymətlər barədə isə sakinlər müxtəlif fikirdə idilər. Yox, yaxşıdır, ucuzluqdur. Bura baxanda, kənara baxanda ucuzluqdur, həqiqətən elə. Bahadır. Amma elə bəzi şeylər ucuzdur. Çərəzlər də çox artımdır. Yenə də normal nədir, o birisi bazara baxanda, bura çox yaxşıdır. Qeyd edək ki, kənddən şəhərə yeni il yarmarkasında fermerlərin iştirakı ödəniksizdir. Belə ki, fermerlər piştaxta, tərəzi və digər ləvazimatlarla təchiz olunmaqla öz məhsullarını şəhər sakinlərinə təqdim edirlər. Yarmarka Bakı və Abşeronda 3 fərqli ərazidə, Nərmanov rayonu Fətəli Xanxoyski küçəsi 5, Binəqədi rayonu Süleyman Saniyaxundov küçəsi 5B, Xırdalan şəhəri Heydər Əliyev prospekti 41A ünvanlarında təşkil edilir. İsmail Əmirli, Tural Qasımov, ATV Xəbər.